Çətindir də. Şübhəsiz. Çox çətin böyle göz qabağında olan şeydir. Bəli, çətin. İndi çətini gözmək lazımdır. Çözmək lazımdır. Aman Allahım. Uşağımın da biri hərbi məktəbdə oxuyur, ali məktəbdə. Hı. Bayınlıdır. Harda? Akademik Türklərdə bəli. 95-ci ildə qəbul olub. 93-cü kurslarda ali məktəbdə. Çox yaxşı oxusun. Əlbəttə hərbisi olmalıdır. Bəli, bəli. Torpağı qorumalıyıq. Hərbi məktəbdən məzun olunduqdan sonra biz məzunlar müxtəlif hərbi hissələrdə xidmətə başladıq. Mənim hərbi xidmətim dövründə sülhməramlı bölmələrdə xidmət eləmək nəsib oldu. Belə ki, bu bölmənin tərkibində mən Kosovada, Kosovo qüvvələrinin tərkibində, İraqda koalisiya qüvvələrinin tərkibində və Əfqanistanda beynəlxalq təhlükəsizliyə yardım və qətiyyətli dəstək missiyalarında iştirak etdim. Bu gün biz özümüzü mənəvən çox xoşbəxt hiss edirik ki, ulu öndərimiz Heydər Əliyevin bizə qoyduğu tapşırıqları yerinə yetirdik və onun gözləntilərini doğurduq. Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin olunmasında Müzəffər Ali Baş Komandanın rəhbərliyi altında silahlı qüvvələrimizin tərkibində 44 günlük müharibədə iştirak etdik və ərazi bütövlüyümüzü təmin etdik. Mən özüm 44 günlük müharibənin ilk günündən iştirak etmişəm. Cəbrayıl, Füzuli, Xocavənd və Şuşa istiqamətlərində.